Salam dostlar, Instagramda mavi tik almaq istəyirsiniz, aylıq ödəniş sizi bezdirib. Bu gün sizə heç bir aylıq ödəniş olmadan Instagramda necə mavi tik ala bilərsiniz, bu haqda məlumat vermək istəyirəm. Instagram mavi tik hiləsi ilə heç bir aylıq ödəniş olmadan istədiyiniz Instagram hesabınıza mavi tik əldə edə bilərsiniz. Bu gün sizə bunu addım-addım göstərəcəm. Dostlar, sözü çox uzatmadan addımlara keçmək istəyirəm, amma ilk öncə məlumat vermək istəyirəm ki, hər videomuzda olduğu kimi kanalımıza abunə olub, videonu bəyənib, Instagram istifadəçi adınızı yazsanız, Instagramda sizə takipçi hədiyyəmiz olacaq, bilginiz olsun. İndi isə sürətli bir şəkildə görək Instagram mavi tik hiləsi necə edilir. Dostlar, Google-a gəlirsiniz, takipçi.com yazırsınız. Çıxan ilk yaşıl loqolu sayt, bu sayta daxil olursunuz. Aşağıya doğru düşürsünüz dostlar. Burada bütün hilələr bölümü var. Buradan Instagram hilələri, buradan isə aşağıda Instagram mavi tik hiləsi var. Bura istifadəçi adınızı yazırsınız. Mənim belə bir istifadəçi adım var dostlar. Sosial media 3. Mənim hesabımı da takip etməyi unutmayın. Miqdarı seçməyə ehtiyac yoxdur. Miqdar TikTok takipçi hiləsi və Instagram takipçi hiləsi üçündür. Sadəcə Azərbaycan serveri seçməyə diqqət edin. Göndər düyməsinə basırsınız. Sadəcə 1 saat içərisində Instagram hesabınıza mavi tik əldə edə bilərsiniz. Eyni zamanda dostlar, ana səhifəyə geri qayıtdıqda buradan Instagram paketlərinə daxil olursunuz. Ödəniş edərək Instagramda istədiyiniz qədər hesablarınıza gerçək Azərbaycanlı takipçilər əldə edə bilərsiniz. Eyni zamanda bəyəni və izlənmə kimi xidmətlərdən də yararlana bilərsiniz.